Hörmətli sosial şəbəkə izlənciləri, daha öncə səhifəmizdə paylaşmışdıq ki, miqrasiyanın üzvəyimiz Hacı Nuran Əminin Nurhon mebel mərkəzində şəhidlərimizin portretləri əks olunan xalçalar toxunulub hazırlanmışdı və tarixi elan eləməmişdik. Tarixə bildirmək istəyirəm ki, 30 oktyabr saat 4-də 30 oktyabr tarixində bütün şəhid ailə üzvlərinin iştirakı ilə Nurhon mebel evinin açılışı olacaq və bütün şəhid ailə üzvlərini gözləyirik. Diçər, birinci Qarabağ və atəşkəs dövründə şəhid olan qardaşlarımızın ailə üzvləri də heç də təəssüflənməsinlər, narahat olmasınlar. Sadəcə olaraq internet üzərində şəhidlərimizin şəkilləri axtarılıb, həmin o siyahıya uyğun çıxarılmışdır. Hansı şəhidimizin şəklini çıxarılmağını istəyirsə, əlaqə nömrəsində qeyd edəcəm. Ünvanı da qeyd elədi, yaxınlaşıb həmin fotoşəkli verərək həmin təqdim edərək bu cürünə şəhidlərimizin e, portretlərini əldə edə bilərlər. Əlavə olaraq Xacı Nuran ərimizə biz Naftçan qazlıq istismarı büro adı ilə dərin təşəkkür bildiririk. Biz, biz həmişə bu cürünə şəhidlərimizi yad edən, şəhidlərimizin yanında olan qardaşların həmişə yanındayıq. Onlar da bizə bizim halıldan hesab edirik. Çünki, yəni bu bizim şəhidlərimizə nə qədər çox dəyər verirlərsə, o heç vaxt o dəyəri itmir. Allah qarşısında bizim başımız ucadır, sağlığımız qarşısında başımız ucadır. Bu cür qardaşlar da bizim belə bu cürlə yad edərək özləri də, yəni bizim qarşımızda, Allah qarşısında həmişə başımızca olmağını arzu edirəm. Əlavə sözünüz var, hacam? Sağ olun, təşəkkür edirəm. Allah razı olsun, Allah köməyi olsun. Birinci şəhidlərimizə Allah rəhmət eləsin. Qorucu qardaşlarımıza var, acil şəfa verərsin Allah qəbulu. Allah, Allah. Allah bir daha халğımıza, millətimizə Allahlar müqərrəbət qismə tələmasın. Bütün orduda olan Azərbaycan zabitlərimizə Allah qorusun. Şəhidlərimizin şəhət şahitler, şəhcilər inşallah cənin huzurudur. Ola sizin kimi hamısı da şəhidlərimizin şəkli şahitləri, məsəl aldı verdi marş. Onlar da bütün şəhidlər arasından xahiş edirəm şəhidlərimizə təqdim eləməyə biz onların hamısının, yəni narahatdırmasınlar. Bunların hamısını, hamısını çıxatdırıb təqdim edəcəyik. Gücümüz çatdığı qədər, yəni arzuda elədiklərimiz yə, qədər çıxatdırmışıq. Həç bir şəhidə də elə sı narahat olmasın. 1-ci Qarabək şəhidlərindən ta ki sonuncu şəhidlərimizə qədər hamısını inşallah canların qurban verən çıxatdırıb təqdim edəyəcəyik. Bir də qeyd eləmək istəyirəm ki, yəni bu satılmır. Bu sadəcə şəhid ailələrinə hədiyyə məqsədidir. Yəni cüzi də olsa belə deyək, onu e, belə təəssüf belə deyək də təəssüf keçir. Təssəlli, təsəlli vermək üçündür. Əlavə olaraq da Zeynəb qardaşdan da Naxtəvan qadızadə istıva bilir. Şədri sədərin təşəkkürümü bildirirəm. Allah ruzunuzu, malınızı, ömrünüzə bərəkət versin. İnşallah ki, bu tədbirimiz bütün Naxtəvan muxtarəsı qəsəbəsində şəhid ailələrinin hər birinə bu xalcaları təqdim etməyindən sonra çapdırar. İnşallah hər kəs iştirak edəsin. Hər bir kəs də xahiş edirik bizim bu tədbirimizdə iştirak edərsə gözləyirik. Sağ olun, sağ olun.